Balaş müəllim və Pərvanə xanım əslən Qərbi Azərbaycanın Qafan rayonundandılar. Köhnə şəkil albumunu vərəqləyərək keçmiş günləri xatirələri yada salan Mustafayevlər ailəsi tarixən bu ərazilərin Azərbaycanlara məxsus olduğunu deyir. Qafan rayonunun Baharı kəndində anadan olmuşam. Qafan rayonunda demək olar ki, erməni çox azıdır. Böyük təşkil edən, yəni 75%-dən də çox azərbaycanlı idi. 20-25% erməni belə olardı ki, bəlkə də o da yox idi. Bütün kəndlər Azərbaycan kəndləri idi. Bir tərəfi Zəngilan, bir tərəfi Qubatlı, sonra o tərəfi də gedir Meğri, bir tərəfi Ordubad. Hamısı əhatəsi Azərbaycan rayonları, Azərbaycan kəndləri. Mən Zəngəzur mahalının Qafan bölgəsindən Acıbaz kəndində anadan olmuşam. Bizim mahalın təbiəti bəlkə də deyərdim ki, tək-tək olar ki, o cür təbiətə malik bir zona. İnanın ki, adam indi də yadıma düşəndə mən kövrəlirəm. Özüm biraz tez gəlsəm də 88-ci ildən öz təhsilimlə əlaqədar, işlərimizlə əlaqədar Bakıda yaşayırdım. Ancaq bizim valideynlərimiz, yoldaşımın da mənim də, valideynlərimiz, qohumlar hamısı Qərbi Azərbaycanda Zəngəzur mahalındaydılar. Və bu Qarabağ hadisəsindən sonra 88-ci ildə hamısı nə zülümünə, min bir əzab əziyyətlə o cür cənnət mahalı, o cür yaşadıqları doğulub, boya başa çatdıqları torpaqları bıraxıb gəldilər. 1988-ci ilə qədər də azərbaycanlılar öz doğma yurdlarında sıxışdırılıb müxtəlif illərdə soyqırımlara, deportasiyalara məruz qalıblar. Müsahibim atasından qalan xatirələri bizimlə bölüşərək erməni daşnaq quldur dəstələrinin bu ərazilərdə azərbaycanlılara qarşı törətdiyi vəhşiliklərdən danışdı. 1905-ci ildə görüblər ki, bizdən Qafan rayonu aşağıdadır. Bu ermənilər hücum eləyib, eləyəndə bizim cəmaat Kənd cəmaatı gedir aşır Naxçıvana tərəf. O, mənim əmim olub, Cəmal. O, tüfəng olub, atıb ki, gecə ilə cəmaat geçsin. Mənim atam söhbət eləyərdi ki, onu o taydan, meşədən güllə ilə vurdular. Ermənilər. Pərvanə xanım isə hər zaman etnik, dini ayrı seçkiliyə məruz qaldıqlarını bildirdi. Düzdür, biz öz kəndlərimizdə yaşayırdıq, yaxşı yaşayırdıq, ancaq rayon mərkəzinə gedəndə çəkinirdik. Bilirdik ki, orada bizə pis baxırlar, yəni bir türk kimi bizi hər zaman qaralayırlar. Ən çox da aprel ayı olanda qorxurduq getməyə biz Qafana, rayon mərkəzinə. 88-ci ildə valideynlərimiz gəldi, ancaq o ümidlə gəldi ki, yəqin ki, qayıdacaq. Hər şeylərin tökdülər, gəldilər. Ancaq canların götürdülər, gəldilər ki, qayıdacaq. O da ki, qayıtmadılar, elə çoxun əli o torpağa uzalı getdi. Düşmən torpağında at oynadandan, sanki gedib dinimanım, qafanım. Ərənlər meydanı sara qalandan, donub elə bil ki, damarda qanım, unutmaram səni, doğma qafanım. Qovuşmadı, gözləsə də vüsalı, çoxu getdi əli sənə uzalı. Ürək yanır, qəbul etmir bu halı. Yağını yandırsın, ahım fəğanım. Bizə ayrı saldı, doğma qafanım. Vətən həsrəti məni şair etdi, deyir Pərvanə xanım. Müsahiblərim tarixi yurdlarından, Zəngəzur mahalından uzaq düşsələr də, bu illər onların vətən sevgisini qətiyyən azaltmayıb. Əksinə, onlar yenidən doğma yurdlarına qayıdacaqlarına inanır və bu günü səbirsizliklə gözləyirlər. Mənim atamın qəbir oradadır. Qardaşımın adamı, inanıram, nə vaxtsa ora qayıdarıq.